Vaxtınız xeyir olsun YouTube kanalımın əziz izləyiciləri. Bu gün sizinlə I Dünya müharibətinin yekunları barədə, yəni Versal-Vaşinqton sistemi barədə danışacağam. Versal-Vaşinqton sistemi 1919-22-ci illəri əhatədən iki konfransdır: Versal və yaxud Paris konfransı 1919-20-ci illər, Vaşinqton konfransı isə 1921-22-ci illəri əhatə edir. Versal tamamlanma məqsədilə Vaşinqton konfransı çağırılmışdı. Versal Fransa'da, Vaşinqton isə Amerika Birləşmiş Ştatlarında çağırılmış konfranslar hesab edilir. E, yenə də sual-cavab əsasında hazırlamışam başqaq birinci sual. Versal konfransı neçə illərdə oldu? Cavab 1919-20-ci illərə aid edilir. İkinci sual Versal konfransı hansı şəhərdə olub? Paris şəhərində olub. Ona görə də buna Paris konfransı da deyilir. Üçüncü sual Versal konfransına daxil olan müqavilələr hansılardır və imzaladığı illər? Burada 5 e, müqavilə var. Biri elə Versal müqaviləsidir bu imzalanmış 1919-cu ildə bu Almaniya ilə imzalanmışdı məğlub dövlətlərdən. İkincisi müqavilə St. Germen müqaviləsidir ki, 1919-cu ildə imzalanmışdır. O da Almaniya ilə, o Avstriya-Macaristanla imzalanmışdır. Üçüncü müqavilə Ney müqaviləsidir ki, 1919-cu ildə imzalanmışdır. Ney müqaviləsi Bolqarıstanla imzalanmışdır. Dördüncü müqavilə Trianon müqaviləsidir ki, Avstriya-Macaristan dağılmasını təsbit edirdi. Bu müqavilə 1920-ci ildə imzalanmışdır. Sonuncu 5-ci müqavilə Sever müqaviləsidir ki, 1920-ci ildə imzalanmışdır. Bunu Osmanlı imzalamışdır. 4-cü suala keçirəm. Versal konfransında aparıcı rol oynayan böyük üçlük hansı dövlətlər idi? Həm Versal, həm Vaşinqtonda böyük üçlük hesab edilər Amerika Birləşmiş Ştatları, Böyük Britaniya və Fransa. 5-ci sual: Konfransda yalnız hansı cür ölkələr təmsil olunurdu? Konfransda 2 cür ölkələr, bir qalıb ölkələr, bir də bir tərəf ölkələr təmsil olunurdu. 6-cı sual: Konfransa hansı tip ölkələr çağırılmamışı? Konfransa məğlub ölkələr çağırılmamışdı. 7-ci sual: Konfransa qalıb ölkələrdən hansı çağırılmadı və niyə? Qalıb ölkələrdən Rusiya çağırılmadı. Səbəb isə Rusiyanın 1918-ci ilin 3 martda separat Brest-Litovsk sülhünü imzalayaraq müharibədən çıxması idi. Çünki üstünlük Antanta tərəfdə ol olaraq Rusiya müharibədən çıxmışdı. Xatırlatmayın ki, Rusiyanın da çıxma səbəbi o idi ki, Rusiyada 17-ci noyabr səviçəndən sonra hökumətə bolşeviklər gəlmişdi. Antanta dövlətləri öz müttəfiqləri Rusiyadakı bolşevik hökumətini tanımaqdan imtina etmişdilər. Ona görə də Rusiya müharibədən çıxmışdı. 8-ci suala keçirəm. Konfransda bağlanacaq müqavilələrin əsasını kimin prinsipləri təşkil edir və həmin prinsiplər necə adlanır? Bu Amerika Birləşmiş Ştatlarının o dövrüki prezidenti Woodrow Wilsonun 14 maddə prinsipi adlanır. Növbəti suala keçirik. 9-cu sual: Versal müqaviləsini imzalamayan dövlət və səbəbi imzalamayan dövlət Çin idi. Çin ona görə imzalamadı ki, ə, ərazisindəki Çinin arasındakı Alman mülkləri Çinin özünə qaytarılmayıb, Yaponiya verilmişdi. Onunsual Versal müqaviləsini təsdiq etməyən dövlət və səbəb təsdiq etməyən və ya ratifikasiya etməyən dövlət Amerika Birləşmiş Ştatları olmuşdur. Amerika Birləşmiş Ştatları təcridçi siyasəti yürdürdü və həmin müqaviləni imzalamamışdı. Daha doğrusu imzalamışdılar mı? ABŞ prezidenti Woodrow Wilson, amma ABŞ Senatı bunu ratifikasiya, yəni təsdiq etməmişdi. Növbəti suala keçirəm, 11-ci sual. Konfransda ən mübahisəli məsələ, konfransda ən mübahisəli məsələ təzminat məsələsidir ki, Versal müqaviləsində təzminat məsələsi mübahisə doğurur. Almaniyadan, Avstriya-Macarsandan, Bolqarsandan təzminatlar alınmışdı. Təzminat məsələsi hətta əlavə bir konfrans da çağırdı və amma artıq o dərslərdə özünü göstərmir. 12-ci sual. Paris müqaviləsinin sərhədlər məsələsinə görə Almaniya hansı kərazını Fransaya qaytarırdı? Vaxtilə 1870-ci ildə Sedan fəlakət zamanı əldə etdiyi Elzas və Lotaringiyanı da qaytarırdı. Onun üçün sual hansı bölgə Fransaya verilməli və onun vəziyyəti 15 il sonra hansı yolla müəyyən edilməli? Əslində bu bölgə Millətlər Cəmiyyətinə verilmişdi və Millətlər Cəmiyyəti bu bölgəni 15 il müddətinə Fransaya verdi. Bölgənin adı Saardır. Saar da daş kömürü bölgəsidir. 15 il sonra isə bu bölgənin vəziyyəti plebisit, plebisit, yəni ümumxalq səsverməsi yolu ilə müəyyən edilməli idi ki, orada yaşayan, yaşayan əhalidən soruşacaqlar. Siz e, Fransada qalmaq istəyirsiniz yoxsa Almaniyaya qayıtmaq istəyirsiniz? Doğrudan da belə bir şey olur 1934-cü ildə. Əhali deyir ki, biz Almaniyaya qayıtmaq istəyirik. Saar bölgəsində olan e, rəy soruşulub 1934-cü ildə. 13-cü sual hansı bölgə Fransa, e, daha doğrusu 14-cü sual Polşiyaya çatmalı olan iki ərazi, Polşiyaya çatmalı olan iki ərazi. Pozlan və Qərbi Prussiya əraziləri hesab edilir. 15-ci sual. Almaniya hansı dövlətlə birləşə bilməzdi? Almaniya Avstriya-Macaristanla birləşə bilməzdi. 16-cı sual. Paris müqaviləsinin hərbi şərtləri. Almaniyada ləğv edilir. Almaniyada ləğv edilir. Demək, ordu ləğv edilir. Ordunun sayı məhdudlaşdırılır. Almaniya demək, orada saxlamaq, silahlı qüvvələr saxlamaq qadağan olunur. Baş qərargah bura buraxılır. Rein zonası silahsızlaşdırılır. Almaniya təzminat ödəməyə məcbur edilir. Ə, amma bir məsələni deyim ki, Rein zonası silahsızlaşdırılır və Versal müqaviləsi bu şərt pozulacaq gələcəkdə. Bununla Versal sistemi çökecək. Belə ki, 34-cü ildə Almaniya Rein zonasına qoşun yurdacaq. Bununla da Versa sistemi çökməcək. 17-ci sual. Avstriya-Macaristan imperiyası hansı sülhə görə parçalanır və ərazisində yaranan iki dövlətlər? Avstriya-Macaristan imperiyası parçalanmalı idi. Cən Germən sülhünə görə ərazisində yaranırdı. Avstriyadan əlavə olaraq, demək Çexoslovakiya, Macaristan və Serb-Xorvat-Sloven -Slo krallığı ki, biz onlardan sonralar Yugo-slaviya adlandıracağıq. Serb-Xorvat-Sloven krallığı gələcəkdə Yugo-slaviya adlanacaq. Yəni 1926-cı ildən belə adlanır. 92-ci ilə qədər Jugoslaviya parçalanana qədər. 18-ci il Bolqarıstan Egey dənizinə çıxmaqdan məhrum edildi. Hansı ilə görə bu 1919-cu ildə Bolqarıstanın imzaladığı Ney sülhüdür? 19-cu il Avstriya-Macaristan imperiyasının dağılmasını təsbit edən sülh. Avstriya-Macaristan imperiyasının dağılması Saint-Germendə nəzərdə tutulurdu, təsbit edir, yəni təsdiq edirdi. Ney şey Trianon sülhü, Trianon e, sülhü ilə təsbit olunurdu 1920-ci ildə. Növbətcə 20-ci əsr Osmanlı imperiyasının ərazilərinin 5 də 4-ünü itirdiyi üçün bu ümumiyyətlə konfransa daxil olan ən ağır müqavilədir. Sevr müqaviləsində Osmanlı öz mülklərini itirirdi, ərazilərini itirdilər. Bu ərazinin 5 də 4-ü idi. İndiki belə deyək Türkiyədən 5 dəfə daha böyük ərazi idi. Onu itirmişdi. 21-ci əsr Anadolu'nun şərqində yaradılmalı olan qondarma və dövlətlər bu Sevr müqaviləsinə görə idi. Qondarma dövlətlər Ermənistan və Kürdistan dövlətləri olmalı idi. Amma bunun qarşısında Mustafa Kemal Paşa alır. 22-ci sual Millətlər Cəmiyyətinin vəzifələri. Millətlər Cəmiyyəti e, demək, sülhü qorumalı, e, xalqlar arasında əməkdaşlığı inkişaftdırmalı, mübahisəli məsələləri sülh yolu ilə həll etməli. E, yəni bu vəzifələri daşıyırdı. 23-cü sual hansı ölkə təcridçi siyasətinə görə Millətlər Cəmiyyətindən kənarda qaldı? Təcridçi siyasət yürüdən Amerika Birləşmiş Ştatları idi. Ona görə millətlər cəmiyyətindən kənarda qalmışdı. 24-cü il keçmiş Alman və Osmanlı müstəmləcələrinin qəyyumluğa götürülməsi icadlanır. Keçmiş Alman və Osmanlı müstəmləcələrinin qəyyumluğa götürülməsi mandat sistemi adlanır. Davam edir 25-ci illə Paris Xülf konfransında mandat hüququ qalan dövlətlər. Mandat hüququ qalan dövlətlər hesab edilir Böyük Britaniya və onun dominionları, bundan əlavə Fransa, bundan əlavə Belçika, bundan əlavə Yaponiya. Yaponiya əsasən çatmışdı Almaniyanın Çindəki mülkləri. 26-cı sual Almaniya Millətlər Cəmiyyətinə hansı ildə qəbul oldu? Almaniya Millətlər Cəmiyyətinə 1930, daha dəqiq desəm 1926-cı ildə daxil olmuşdu. 27-ci sual Türkiyə Millətlər Cəmiyyətinə nə çində qəbul oldu? Türkiyə Millətlər Cəmiyyətinə daxil olmuşdu 1932-ci ildə. 28-ci sual SSR-i nə çində Millətlər Cəmiyyətinə üzv qəbul oldu? SSR 1934-cü ildə Millətlər Cəmiyyətinə üzv qəbul oldu. 28-ci il mill Millətlər Cəmiyyətindən çıxarılan ölkələr və əilləri, 3 ölkə çıxarılıb Millətlər Cəmiyyətindən. Almaniya, Yaponiya eyni ildə 1933-cü ildə, SSR isə 1939-cu ildə Millətlər Cəmiyyətindən çıxarılmışdır. 29-cu il Vaşinqton konfransının keçən illərdə olub. Vaşinqton konfransı olunmuşdur. Demək ki, 1921 1921-1922-ci illərdə Amerika Birləşmiş Ştatlarında olmuşdur. 29-cu Vaşinqton konfransını çağırmaqda məqsədlər tamamlamaq, Versal sistemini tamamlamaq, münasibətləri tənzim, tənzimləmək, Sakit Okeanda münasibətləri tənzimləmək, yəni Şərqdə, Uzaq Şərqdə. Burada 3 müqavilə var. 1-ci müqavilə həm də adlanır 4 e, dövlət müqaviləsi. 1-ci e, müqavilədə Sakit 4 dövlət kimlər idi? ABŞ, Böyük Britaniya, Fransa, Yaponiyadır. 1-ci müqavilədə məqsəd o idi ki, Sakit Okean ölkələri bərabər birgə Gordonson. İkinci müqavilə isə Çinə aid hesab edilən müqavilə hesab edilir və Çin Çinə Abşin açıq qaplar prinsipi burada tətbiq olunurdu. Belə ki, Çinə Abşin açıq qaplar siyasəti hələ 1898-ci ildə elan edilmişdi. 33-cü sual üçüncü müqavilə nə haqqında idi? Üçüncü müqavilə isə dəniz silahlarının məhdudlaşdırılması haqqında Hesab olunur. 34-cü sual: ol, İtaliya niyə narazı qalmışdı? İtaliya demək ona vəd edilən ərazilərin verilməməsinə görə narazı qalmışdı. Xatırlatma deyim ki, 1915-ci ildə müharibənin gedişində İtaliya üçlər tərəfin tərk edib, Londonda gizli saziş imzalayıb Antanta tərəfə keçmişdi, amma ona vəd edilən ərazilər ona çatmadı nə Versalda, nə də Vaşinqtonda. Bu da gələcəkdə İtaliyada faşizmin güclənməsinə gətirib çıxaracaq. 35-ci sual: Hansı ölkədə abşağı qisasçılıq gücləndi? belə ki, Vaşinqton konfransında Çinin öz əraziləri Çinə qaytarılır da, həmçinin Yaponiyaya çatmalı olan Şandun yarımadasının Çinə verilmə məsələsi var idi. Bu da Yaponiyanı qıcıqlandırır və Yaponiyada ABŞ-a qarşı qisasçıq siyasəti və yaxud revanşizm siyasəti baş qaldırır ki, biz bunu gələcəkdə II Dünya müharibəsi dövründə görəcəyik. Yaponlar ABŞ-ın sahil döyəndəki bazası olan Pearl Harboru bombalayacaqlar. Ə bir məsələni də deyim ki, o bayaq dedim millətlər mandat sistemi vardı. Mandat sistemi Alman və Osmanlı mülklərinin bölüşdürülməsi idi. Orda 3 hərfin əsasında bölüşdürülürdü. 3 kateqoriya bölünürdü müstəmləklər A, B, C ingilis hərflərindən ABC. AB mandatları gələcəkdə müstəqillik qazana bilərdilər ə e, baxmayaraq onlar bir müstəmləkdən digər müstəmləkiyə itisi ölkənin nəzarətinə keçirdilər. Onlar sülh e, gələcəkdə müstəqilliyi hazırlanmalı idilər, amma C e, si mandatı e, qədim Yunanların dediyi kimi sadəcə öz ağalarını dəyişirdi. E, yəni C si kateqoriyasına daxil olan ölkələr, e, müstəmləklər müstəqillik qazana bilməzdilər. Buların müstəqillik qazanması gedib çıxacaq ikinci dünya müharibəsindən sonraki proseslərə. Ə ümid edirəm ki, dərs xoşunuza gəldi, anlaşıqlı oldu sizin üçün. Hər hansı bir sualınız olarsa, şərh bölməsində yaza bilərsiniz. Bundan əlavə videonu bəyənirsinizsə, like edin, şərh yazın, paylaşın. Kanala abunə değilsinizsə, ki, videolara baxanların 50%-ə yaxını hələ də kanala abunə deyil. Kanala abunə olaraq işimizə dəstək ola bilərsiniz. Bundan əlavə bildiyiniz kimi hər gün biz ee müxtəlif suallar paylaşırıq və kanala abunə olanlar bu sualları görür və suallara cavab verməklə müəyyən detalları təkrar almış olur. Bu günlük bu qədər. Növbəti dərslərdə görüşənə qədər, hələlik Allah amanda.